Sizi polis şöbəsində döyüblər de, elə mi polis şöbəsində, Aksu'da? Başımda da döyün məni, pagonla mən. Pagonu bürə bilərsiniz. Xeyr, xeyr. Şimal Region kanalının efirində yayımlanan bölgə vaxtı verilişində canlı yayım zamanı vətəndaş şikayəti qeydə alınıb. Belə ki, kanalın WhatsApp ünvanına zəng edən Aksu sakini Siyavuş Rəhimov rayonda polisin ona qarşı etdiyi hərəkətlərdən şikayət edib. Ətraflı video sujetdə izləyək. Bey, buyurun, özünüzü təqdim edin, danışın başınıza gələnlərlə bağlı. Aysın, mən Aksu rayonundan, deməli, yəni başda nəyə danışım da mən bunlarda olanlardan... Qısa haradasa, 5-6 dəqiqədə əsas yerlərin deyin inşallah növbəti efirlərə. Yəni ki, biz iskili maşınla gedirdim, ancaq mən sərnişin idim də. Mən sərnişin o, Aksu'nun Rəhimov Siyavuşamla. Özümün düzü 190 maşınım var. Ona baxmayaraq, yəni ki, məni iskili maşında tutdular, məni döydülər, qılımı qoğradılar. Aksırağında Qayın Leyntinat Orxan Məllim və Hilal, bəni də gəldi, Vüsal Məllim var, rayonun şehidi. Bilsən nədir? Rayon onun əlindədir. Rayonda 100 adam varsa, 97-si haradasa ona qulluq edən bir insanlardır. Gələndə sürdüyü maşın nə idi, indi sürdüyü maşın nədir, o hamı bilir, gözəl bilir. İndi mən başıma ondan sonra nələr gələcək, o Allah bilir. Məni döydülər, mən aldığım xəsarətlər də mən yolladım, hamısını sizə yollamışam. Bəli. Ondan sonra da sənin başına durum mən. Mən nə bilim, o prokuraturiya, 902-yə, 161-ə, 102-yə, o yerlər qalmayıb mən zəng eləməmiş. Heç bir, mən bir milli təhlükəsizlik nazirinə də oldum orada. Ancaq, mən cavabın gözləmək istəyirəm ki, gəlir, bölümdən də keçir, siqnalı verir, o qaynı siqnal biraz gücdür axı. Yəni, mənə yandığındı kimi verir, keçir. Ancaq bölümlərim gördüm, yenə bölümdən keçdi, ancaq siqnaldan səsi kəsirir, vallaha üçün. Ancaq qalan səsin mən bilmirəm, onun səsin yox idi. Onu işdən azad eləmək lazımdır. Sizi polis şöbəsində döyüblər de, elə mi polis şöbəsində, Aksu'da? Başımda da döyün məni, pagonla mən. Pagonu bürə bilərsiniz. Xeyr, xeyr, olmaz. Gedir, Aksu, pagon, demişəm, pagonu çıxar, səni şalvaru əlindən çıxardı. Pagonu, pagonda dəllintin asadandır, mən o bürə bilmərəm. Sağ olsun ki, hələm o, bəlkə mən deməyib ki, pagonumu qırıb əyğimin altına atıb. O arada sağ olsun. Bəy, sizin xəsarətinə xəsarət yetiriblər. Xəsarətlərinizi deyin bir dənizə. Xəsarətlərim çoxdur. Bax, mənim topuğum kifissə, bir dəqiqə də kifissə deyil. Aynı 13 olub bu qəziyə. Ondan sonra, qardaşım, deməli, mənim dizlərim, şəkillərim də mən, yəni ki, sözə, efirdə göstərilmişdir. Həmin xəsarətlər kağızda məndə deyil. Prokuraturada təqdim eləmişəm. Şəkilləri də çıxartdırmışam, hamısını gənə bu 13 dənəsini çıxartdırmışam, efirlərə verəcək. Başımıza bunlar gəlib burada olmuşsa. Biz, yəni ki, bizə nətə, oradan-buradan zəng gelir, işi başla. Elə bir ki, körpə uşaqdır, ürək çatışmamazlığı var, öldü, getdi. 55 yaşım var mənim. Onun 40 yaşı var. Deməli, məni elə bir körpə uşaq kimi, məni öldürüb basılmaq istəyir. Pul bunları qudurdum.